Hər vaxtınız xeyir olsun Könül. Bəli, biz sizi Ağdamdan, sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, siz qeyd etdiyiniz kimi bugün Ağdamlıların Ağdam şəhərinə ikinci səfəri reallaşdı. Onlar günorta saatlarından öz doğma yurt yuvalarına döndülər. 50 nəfərlik bir heyət Ağdama gəldikdə onları prezidentin Ağdamın işğaldan azad olunmuş əraziləri üzrə xüsusi nümayəndəsi Emin Hüseynov qarşıladı. İlk olaraq onlara pavilyon adlanan ərazidə Ağdamın baş planı ilə onları tanış etdi. Ağdamda gələcəkdə nələr qurulacaq, Ağdam hansı formada tikiləcək, bunlar barədə fikir mübadiləsi aparıldı və onlara məlumat verildi. Daha sonra qonaqlar Ağdamın təyin olunmuş marşrut xətti üzrə hərəkət etdilər. Pənahəli xanın imarəti, imarət stadionunu, çörək muzeyini, dram teatrın qalıqlarını və onlar yürüş edərək Cümə məscidini də ziyarət etdilər, məsciddən namaz qıldılar. Daha sonra isə onlar qiyaslı tarixi abidələrimizə səfər zaman onlar Qiyaslı kəndindəki məscidi ziyarət etdilər. İlə hazırda da Şahbulaq qalası ərazisindədirlər. Onlar uzun illərdən bəri görmədikləri yerlər, torpaqları ziyarət edirlər. Onu vurğulayım ki, yəni bu əvvəlki səfərdə də, bu səfərdə də onların gələn Ağdamlıların öz evlərini yaxından görmələrinə şərait yaradılmış. Çünki ərazi bildiyimiz kimi minalar və partlamamış sursatlarla daha çox çirklidir. Yalnız onlar bir marşrut xətti üzrə hərəkət edirlər. Əlbəttə ki, onların hisslərini, həyəcanlarını müşahidə etdik. Uzun illərdən bəri həsrətində olduqları anı yaşadılar və səfər hazırda da davam edir. Və bir daha vurğulayım ki, hazırda onlar Şahbulaq qalası ərazisindədirlər. Burada isə bir neçə dəqiqədən sonra nahar fasiləsi edəcəklər. Daha sonra isə səfər başa çatacaq və onlar müvəqqəti öz evlərinə, yurtlarına qayıdacaqlar. Ağdam tam hazır olduqdan, tam tikildən sonra isə gələn Ağdamlılar bir dəfəlik burada öz yaşayışlarını davam etdirəcəklər. Yəni, Könül, Ağdamlıların ikinci səfəri ilə bağlı ən son məlumatları biz sizə təqdim etdik. Buyurun. Təşəkkür edirəm ətraflı məlumata görə.